Sağ olsun, 100.5 FM qazandırdı. Bax, paltarları paltaryan maşın yuyacaq. Evləri də tostoranla təmizləyəcəksən. Daha sənə nə iş qalır, mən bilmirəm də. Mənə də iş qalır ki, mən də notebookda qaynanamın gözünə girmək üçün dadlı yemək reseptləri axtarım. Həftə 2-5 gün. Saat 8-dən 11-ə kimi. Siz də multivitamin dinləyin ki, bu hədiyyələri siz də qazanasınız. Mənim gəlinimin. Fikirləşəndə ki, gənclikdə nələr olub? Fikirləşirsən və bir çox şeylər gözünün qabağına gəlir. Məsələn, orada ev alveri var idi, orada böyük otel var idi, orada qəşəng park var. Yox, mən gənclikləri səhv saldım. Bu gənclik başqa gənclikdir. Amma hər bir insanın həyatında da bir gənclik olur ki, o gəncliyi sevə-sevə yaşamaq istəyir. Tamaşaları ilə, teatrları ilə, kinoları ilə, daha nələr, nələr, nələr. Amma gəncliyin də elə ahıl yaşında, yeni yetmə yaşında bir nüansı var, o da ana yeməyinin ləzzətini duymaqdır. Odur ki, hər zaman hər kəs ən son gününə, son nəfəsinə qədər ürəklə deyir ki, anamın yeməyindən yoxdur. Xoş gördük hər birinizi Teleməkanın ən pozitiv verilişində. Bu gün də burada bəlkə də gənclərdir. Bəlkə də özünüz qərar verərsiniz. Mən onları burada dəvət etmək istəyirəm. Gənc Tamaşaçılar Teatrının aktyor-aktrisaları. Bu dəfə onları komanda ilə dəvət edirəm. Adları ilə yox. Göy komanda gəlsin. Xoş gördük, dostlar. Gülbəniz xanım və Anar. Xoş gördük sizi. Xoş gördük, əla. Və qırmızı komanda da gəlsin. Bunlar da Zümrüdlə Mirzağa. Xoş gördük, Mirzağa. Xoş gördük, Zümrüd. Hazırsınız yarışa? Hazırıq. Elə siz çox narahat olmayın, elə oradan da yavaş-yavaş keçin izləmə otağına, rahat istirahat edin, biz isə keçirik mətbəxə. Buyurun, dostlar. Anar, yemək bişirə bilirsən? Əlbəttə ki, yemək bişirə bilirəm, amma yaxşı olardı ki, Gülbəniz xanım bişirsək daha... Əlbəttə ki, xanımlar hər zaman gözəl yemək hazırlayır. Ona görə də bugün Gülbəniz xanım böyük məmuniyyətlə və səbirsizliklə sizin yeməyinizi dadmaq istəyirdi, amma yox, bugün siz burada dayanırsınız, biz Anarla keçirik mətbəxə! Gəl Anar, buyur! Yaxşı. Hə, biz keçirik mətbəxə və qəşəng bir yemək bişirmək lazımdır. İndi nə qədər nə yemək bişirmirsən? Ümumiyyətlə, nəsə bişirmirsən? Tələbəli illərindən elə yeməyimi özüm bişirəm. Tələbə yoldaşlarını bişirmirsən öz yerində? Aha, yox, yox. Hə? Tələbə yoldaşlarım üçün bizə gələndə yemək bişirmişəm. Aha, amma belə tələbə yoldaşlarımı bişirmək məndə olmuyor. Amma belə dillə bişirmək var da arın necədə? Yox, yox. Məndə nə var? Tam səmimiyyətlə deyə bilərəm. Aldatmaq məndə yox. Mənim xüsusiyyətimdə, mənim xarakterim də aldatmaq yoxdur. İndi baxarıq, görək doğrudan da yaxşı yemək bişirəcək, yoxsa Anar bugün bizi aldadır. 3, 2, 1... Açaram, ha? Aha. Açaram, ha? Yaxşı. Açaram, ha? Açın, aç. Özün aç. Bu qəliz... Özün aç. Bu çox qəliz məsələ oldu. Aç, Anar, aç. Özün aç. Özün götür. Bu nə blogdu, yağı gəd. Özün götür, yavaş, yavaş. Yavaş, yavaş. Gülbəniz xanım, açım. Sən mənə çam, yavaş. Bir də ilansa dolar xəbərimiz olmaz, yəmək? Yavaş, yavaş, incə, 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 incə. Əla, əla, əlaçı, badımcan. Kasıbın malıdır da, badımcan. Yayın ləzzətlisi, yayın ləzzəti. Onu bəbəh, bəh, bəh, bəh. Götürürsən badımcanı. Götürürsən onun şini. Bir dənə bınla qoyursan mangalın üstünə. Mangal olsaydı. Bir dənə ayağın, bu yan, qəşən-qəşən yandırırsan. Daha rahat olardı da mangal olsaydı. İndi siz bundan nə edəcəksiniz? Nə bişirəcəksiniz? Bunu soğanla qovurub üstünə yumurta vurmaq olar. Yenə biraz. Bir dəqiqə vaxt başladı. Buyur, Anar. Es-es. Yumurta. Qoymaq lazımdır. Qoymaq lazımdır. Əsas yumurtanı götürür. Əsas yumurtanı. Bax, qazanır, tez, gəl. Soğan. Aha.
Aha. Aha. Başqa nə lazım idi? Pomidor bir dənə götürün, nə bilim də. Pomidor 30 saniyə. Pomidor. Ay. Gəl, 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 gəl. Yağ. Duz burada, duz burada. Son 19. Yağ burada, yağ burada. Yağ orada. Bu tərəf sarı, sarı. 15. Pezo. Bir dənə yandıran bir götür. Göyərti götür, yandıran bir dənə götür. 8, 7, 6, 5, 4, 3, 2, 1. Vaxt bitti. Əla, əla. İndi gör biz burada nələr yaradacaq. Yumurta. Amma nə qədər qəşəng pişirsək də anamın yeməyinin o söhbəti yox. Tamın vermir. Söhbəti yox. Onsuz da neyin? Ana müqəddəsdir də ana. Bəli. İndi bir məsələ var da. Savadsızdır. Adını da yaza bilmir mənim anam. Ancaq mənə sayı öyrədib. Ay öyrədib, il öyrədib. Ən vacibi dil öyrədib mənim anam. Bu dili ilə yaratmışam. Hər şeirimi, hər nəğməmi. Bu dil ilə oxşatmışam həm sevinci, həm kədəri. Mən heçəm, mən yalanam. Kitab-kitab şeirlərin müəllifi mənim anam, mənim anam. Anaram, ilahi nicat istərəm. Ananı baladan ayırmayasan. Həyatda cəzanı verdiyin zaman anasız balanı yaşatmayasın. Allah bütün analara can sağlığı versin. Dünyasını dəyişənlərə rəhmət eləsin. Bravo. Bravo. Ana, bravo. Ana. Bax, əslində Roman Şəfiyev mənə dedi ki, bu ərzaqlara görə anara verəcəyim vaxt 12 dəqiqədir. Amma bu şeyə görə mən xahiş eləm ondan ki, onun üstünə bir 10 dəqiqə də gəlsin. Və sənə 22 dəqiqə vaxt versin. Allah razı olsun. Mən 22 dəqiqə vaxt başlasın. Buyur. Balqar biberi, pomidor. Bundan qəşən çıxırtma olacaq. Öz üstündə də yumurta. Göyərtdə olsa əli olardı. Gülməz xan. Bəlkə mənim. Verə bilərsiniz. Düymə basa verə bilərsiniz. Haçan istəyirsiniz verə bilərsiniz. Amma hələ ki tezdir məncə. Göyərtə ən sonda lazım olacaq. Yemək bişirmək nə arası yaxşıdır. Ailəlisiniz? Bəli. Balacalar? İki oğlum var. Ay, maşallah, maşallah, maşallah. Neçə yaşları var? Biri 4-cü sinifə gedəcək, biri də 1-ci sinif hazırlığa buyur. Ha, heç deməzdim amma. Maşallah. Deməli, sözün əsl mənasında anasız və ana yeməyindən də yoxdur. Yox, və yaxşı ki, mən sizi bura çağırmamışdım. Yəni. Çünki bura gəlsəydiniz, doğrudan da burada sözün əsl mənasında peşəkar və ləzzətli bir yemək istəyirəm. Nə ürəviz deyə bilərsiniz? Ürəviz nə istəyə bilərsiniz? Zibil qabı aşağıda. Deyirəm, bizim yaxşı bu badımcan dolması da pişirdim. Nə vaxtda pişirib qutarardı. Butafor kimi yanaşır hər şeydə. Bunlar təbiidir. Gülbəz xanım gəlsin bura. Bu yeməyi bişirsin. Aha. Sən də Anar Zümrüt xanımdan bir yerdə bir dənə nəsə burada səhnə göstər. Aa, olar. Olar. Allah sizdən razı olsun. Hansı olar? Uzun sonra Pepli tamaşasından hansısa kusoku parçanı oynaya bilər. Olar, olar. Onda gəl və tez. Anar, buyur. Amma orada Gülbəz xanım da lazımdır. Zümrüt, gəl. Duz səhmişsən içmə. Yox. Buyur. Səfər də biraz öldürsün. Gülbəz xanım öz yerindən cavab verəcək. Bəli, bəli, bəli. Amma tez. Aha. Anika sözlərimi sən deyəcəksən. Mənim sözlərimi. Anika sözlərimi. Anika öz sözlərini deyəcək. O nədir? O? Aha. O cənab Nilsindir. Cənab Nilsin? Aha. Aha, sənin meymunun da var. Cənab Nilsin mənim meymunumdur. Meymunumdur. Təsəvvür eləyirsən, bir dəfə o evdən qaçıb çıxıb getmişdi. Sən demə, yaşlı bir qadın evində yaşayıb ona kömək eləyirmiş. Aha, nə yaxşı. Təsəvvür eləyirsən, cənab Nilsin küftə pişirməkdə mahirdir. Bəsdir yalan danışdın da, bu qədər yalan danışmaq olmaz. Yaxşı, mən hərdən bir yalan danışıram. Dostlarım da mənə inanırlar. Mən fikirləşəm, gedib sənin ata-analarla tanış olmaq lazım. Yox, getmə, getmə. Niyə? Mən elə gəlir ki, bu elə də yaxşı fikir deyil. Niyə? Ona görə ki, mənim anam göydə məlakədir, bax. Oradan bizə baxır, görürsən? Atam isə dəniz qulduru. Dəniz qulduru? Hə, ən azından dəniz qulduru olub. İndi onun nə ilə məşğul olduğunu heç özüm də bilmirəm. Bilmirsən? Mən sənə kim deyir, gecən xeyrə qalsın, sabahın xeyri olsun? Özüm. Özün necə deyirsən? Əvvəlcə deyirəm ki, Pepi,
Əzizim, get, yat. Aha. Mən yatmıram. Yatmırsan? Baxıram. Sonra biraz ciddi tərzdə deyirəm. Görəm ki, Pepi, tez ol, get, yat. Mən yenə də baxıram, yatmıram. Sonra lap ciddi tərzdə özümü cəzalandırıram. Deyirəm ki, Pepi, tez ol, tez ol, get, yat. Oy, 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 oy. Mən yatıram. Yatırsan? Yatıram. Və donuz balası kimi xoruldayıram. Xoruldaysan. Pepi, sən qəribə qızsan. Biraz. Pepi, atan üçün darıxmırsan? Darıxıram. Darıxırsan? Ən çox da yatmaq vaxtı gəlib çatanda. Bravo, bravo, bravo. Mən deyirdim, biraz da oynayaq, o yemək pişirsin, hazır olsun. Pepi, uzunboğaz, çorap. Uzunboğaz, Pepi. Uzunboğaz. Uzuncorap Pepi. Uzuncorap Pepi. Aha. Uzunboğaz yok. Uzun. Dartanel boğaz. Olur mu uzuncorap tavanı değiştireyim? İndi yeni tez değişin. Çok yeni tez değişin. Yoksa vakit 2 defa tez gelecek. Ha tez. Kalmak istiyorsan kalın vakit 2 defa tez geçsin. Yok. Geçsin de gel. Gel. He. Bir geceler onda düğmeye basın gelsin. Ha düğmeni bas tez. Bir gece yoku gelmeyen de yatmak olmur. Aha. Özme özme de değil. Gecen tek kalır. Bak bu yerde yatma ne işi? Ne düştü? Bir gecen hayra kalsın. Mənə deyən yoxdur, öz-özümü alladıram, gecən xeyrə qalsın. Bana burada bir meyxana yadıma düşdü. Yaşay meyxanada. Mən göyərti götürüb gələ bilərəm ora. Ümumiyyətlə, belə qəzənlə aran necədir? Var, qəzənlə. Mənim payız yaşayır. Bəlkə bir dənə qəzəl deyəsən. Qəzəl, bəlkə... Bir dənə olacaq. Düyməni basıb gələ bilər. Göyərti götürüb gələ bilər. Nə istəsən götürüb gələ bilər. Yox, bir də bas, bir də bas, bir də bir də bir də. Bir də tez bas, zəhmət olmasa. Mən Ramiz Rövşəni çox sevirəm. Həddindən artıq şeirlərini, özünə, şəxsiyyətini çox böyük hörmətim var. İstərdim Ramiz Rövşəndən şeir deyəm. İcazə versəz. Əlbəttə ki, əlbəttə ki, Ramiz Rövşəni. Bax, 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 bax. Biraz həyəcanlandım. Aylar keçdi. Günlər keçdi. Dünya. Məndən kimlər keçdi? Keçdi kifri göyçəyi. Keçdi hündürü alçağı. İçimdə qartmaq bağladı ayaqlarının palçığı. Görən hardan gəlirdilər? Deyirdilər, gülürdülər. Məni görüb yürürdülər. Qalan qaldı, keçən keçdi. Mən görəndə... Diriydilər, bu tabutlar nə vaxt keçdi? Bəs bu kimdir görən Allah? Gündüz bilməz, gecə bilməz. Məndən özgə yol tanımaz, məndən özgə küçə bilməz. Keçər bağrımın başını, ağrıda-ağrıda keçər. Keçər gözümün yaşını, axıda-axıda keçər. İçimdə tapar atını, içimdə tapar otunu, içimdə tapar suyunu, içimi, içalatımı. Dağda-dağda keçər. Dayan dincəl atam oğlu. Daha gecdir deyəsən. Sən keçincə atam oğlu. Ömrüm keçdi deyəsən, mən də keçdim yer üzündən, elə bil, bir iğnənin gözündən keçdim, getdim. Mən də keçdim özümdən, özümdən keçdim, getdim. Çox sağ olun, biraz... Üzür istəyirəm, səhhətimlə bağlı üzür istəyirəm. Yox, əla, əladan da əla. Əladan da əla, həqiqətən də
belə insanın ruhuna oxşayacaq bir şeir oldu. Çox sağ olun. Siz sağ olun, var olun. Vaxt iki dəfə tez gedir Gülbəniz xanım. Bir dəfə də xatırladıram və mən bizim dostlarımızdan məlumatlar oxumaq istəyirəm. Berqov 20 ildən artıqdır ki, 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Berqov hər mətbəxə dizayn, innovasiya gətirən markadır. Bu marka ən yaxşı qiymətlərlə ən yaxşı dizaynlı məhsullar təklif edir. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş brend mindən çox çeşidi ilə bütün arzularınızı gerçəkləşdirir. Qazanlar, tavalar, çaydanlar, bıçaqlar, mətbəx aksesuarları, oda davamlı qablar, elektrik məhsulları, şüşə qablar, bir sözlə mətbəxə aid bütün məhsulları yüksək keyfiyyətlə sizə təqdim edən bir brend var, o da Berqovdur. Markanın əsas missiyası və üstünlüyü ekoloji uyğunluq, keyfiyyət və yüksək səviyyəli dizayndır. Təşəkkürlər Berqova. Növbəti sponsorumuz Oba Marketdir. Aləmşah çayları Şri Lankada becərilərə ölkəmizi gətirilir. Bu çaylar ISO standartları ilə işləyən Ceylon Fresh Tea zavodunda istehsal olunur. Tarladan toplanan çay yarpaqları təmizlənir, qurudulur, paketlənərək ölkəmizi gətirilir. Aləmşah çaylarının istehsal prosesi və keyfiyyəti daima nəzarətdə olduğu üçün qutuların üzərinə Ceylon çay simvolu vurulub. Bu loqo Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları, Rusiya, Yaponiya, Böyük Britaniya və Azərbaycanın da daxil olduğu 102-dən çox ölkədə qeydiyyatdan keçmiş qlobal ticarət markasıdır. Aləmşah çayları təbiidir, tərkibində rəngləndirici və ya kimyəvi maddə yoxdur. Məhsulu yalnız Oba marketlərdən əldə edə bilərsiniz. Badamlı hər fəsildə əla dad, sərinlədən ləzzət. Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizmin tələbatını tam təmin edir. Digər suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Bir önəmli məqam ondan ibarətdir ki, badamlı suyunun qablaşdırılması prosesinə insan əli dəymir. Ulduz 1947 nömrəsini yığın, evinizə sifariş edin. 19 və 5 litrlik qablaşdırmaları var. Süfrəniz badamlısız olmasın. Üç inək ağ pendiridir. Yediyiniz yeməyin mədədə tez həzmini, rahat həzmini istəyirsinizsə, o zaman hər yeməkdən sonra bir az da olsa, bir dilim də olsa pendir mütləq yiyin. İllərdir ki, ağız dadımızı, damaq dadımızı dəyişmədən, istehsalata davam edən üç inək ağ pendiri ləzzətlidir, qaymaqlıdır, yağlıdır və dadından doymaq olmur. Təşəkkürlər üç inək ağ pendiri və keçək rəqiblərin yanına. Dostlar, buyurun. Ümumiyyətlə, yemək görünüşcə necədir? Bax, buradan baxırsınız ki, nə bilim, badımcanı doğradı. Əvvəl blinçik tavasında pişirmək istəyirdi. Sonra yaxşı ki, Gülbəniz xamura keçdi. Belə görünüşcə yaxşı görsənir. Yəni, iş prosesi düzgün gedir, mənə elə gəlir. Görək də, yenə də vaxt az qalıb, səbirli olun. Güzel oldu. Qorxuzmur ki, onların hərəkətləri, onların... Yox, biz özümüzə güvənirik. Güvənirik. Rahat, o əyləşin. Birazdan yeməklər gələcək. Oho, sen de söyle. Tez. Ağzım kızıştı söhbətə. Mənim də ağzım söhbətə kızıştı. Söhbətə. 6, 5, 4, 3, 2, 1, vaxt tamamdır. Əllər yuxarı. Necə kim saxlasın? Tavaq o düşsün yerə. Tavaq o düşsün yerə. Gör. Bəh. Yeməyin iynə baxı, iynə bax. Belə-belə işlər, əla, bunu yiyən tökülər dişlər. Tökülməz inşallah, yox, ola bilməz. Onda bunu apar rəqiblərə, mən də bunu apararam Müsifə. Özlərini varlar. Var, orada var. Yemək yaxşı gəlir. Amma təqdimat necədir? Bax, bax. Yaxşı, qoy ortaya baxaq. Buyurun. Doğrudan da buydur bunu. Çox böyüdü badımcanları. Dadına baxaq. Amma haqla gəlir. Biz iki deyəcəyik. Biraz şişirtdi. Duz tökmək yatlarından çıxı deyirsən. Yox, yaxşı. Yo, mən duz deyən yəni. Ceyran Əskərova, Azərbaycan Milli Kulinariya Mərkəzinin baş direktorunun müavini, Azərbaycan Milli Kulinariya Assosiasiyasının icraçı direktoru, usta aşbaz, magistr səviyyəli texnolog, qida mühəndisidir, özünü qurman sayır.
badımcan biraz az bişib. Yəni hətta belə loru dildə desək biraz xırt-xırt edir. Təsəvvür edin, badımcan xırt-xırt edir. Amma dadı qəşəngdir. Sağ olsun, 100.5 FM kazandırdı. Bak, paltarları paltaryan maşın yuyacak. Evleri de tostoranla temizleyeceksin. Daha sen ne iş kalır, ben bilmiyorum de. Mene de o iş kalır ki, ben de notebookta kaynamamı gözüne girmek için tatlı yeme reseptler aktarım. Hafta 2-5 gün. Saat 8'den 11'e kimi. Siz de multivitamini dinleyin ki, bu hediyeleri siz de kazanırsınız. Sınalım gelmemin. He, geldi bura Mirz ağa, atacak eti cızdağa. Et de orada. Onu bilmiyor olmazsa. Gel bak, hava göre orada ne var? 3... 2, 1... Neyini bilər bizim yoxdur? Acı biber. Acı dözdə. Acı biber. Neyini bilər, nə qata bilər, tez. Kimləş. Onu yeməyin kənarında yemək olar, başqa neyini yemək olar o yeməyə qatmaq. Niyə doğraya bilərik onu? Neyini yemək ondan? Neyini yemək olar ondan? Belə yəni... makaronza süzmə şeyi var. Yaxşı. Makaronu süzmə sonra bunu bilmək. Vaxtım olmaz onu süzmək falan. O boyda çıxırtmağın qabağına. Makaron? Qiymə ilə. Onu da içinə doğruyursunuz. Bir balca da qiymə. Bəlkə bir salatdan falan da ne deyək? Daha ünlü başa gəlsin. Çıxırtmağın qabağına salat. Çıxırtmağın ilə yeməkdir ki. Çıxırtmağın qabağına qəşən belə cızdaq çıxardın. Qovurma çıxardın. Belə pitidən, xəşildən. Yox, bunlar mən 100 saat uzdurmaq istəyirəm. Neynirik? Aha. Orada mən bayaq biraz göbələk gördüm. Va, biraz yox, belə sambalı göbələklərimiz var. Burada belə qəşən sacımız da var. Laf istəsən, sac qovurma da edə bilərsən. Göbələklə. Bəli. Soğanı eləyirsən, bir dənə soğan götürürsən. Getmişdi ya. Demə nə nələ götürəcəm? Soğan götürsən, balaca götür. Göbələk götürsən, soyucudadır. Sonra sən eləcəksən. Bilməm neyinizə, ama deyək. Aman, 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 bir dəqiqə vaxt getdi. Soğan. Əhsən. Bilməm, bəs deyək. Nə boyda? Deyil, bu boydasın. Allah kömür olsun sən. Cümə axşam deyirsə, bu soğanı... Yağ, götür, hazır gəlmişsən. Göbələk. Yağ. Göbələk soyducudadır. Göbələk. Şampinyon olsa olar. Şampinyon. Olur. Sonra nə üzüm? Sonra qiyməni götür, qiyməni. Qiymə, qiymə də orada dələ. O bir gəllər. Qiymə, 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 qiymə. Qatıq, əla, əla. Sonra duz istiyor. Duz istiyor. Oradadır. Orada. Duz. Ayrı, ayrı, ayrı. İstiyor hansı qara, sarı, yaşıl, qırmızı? Qara istiyor. Qara. Qara olsun. Qara buradadır. Sonra. Dəhni yarpağı. Dəhni yarpağı, dəhni yarpağı. Gəlt lazımdır. Kartof, badımcan, biber, xiyar, pomidor, çuğundur, balqabaq. Yetərlidir. Küftə bazar, sırıtma, bax, tamamdır. Bax, qaş qaldı. Nə oldu bu da, aləmi qarışdırdılar bir də bizimlə. Gən görək. Göbələk. Təmizləyə biləcəksən onu, yüngül var. Təmizlənmədən. Soğanı təmizləyə bilərəm. Soğan bu soğandır. Əsr belə çıxırtmalı. Turşu qorumalı. Çox eləməyə, çox eləmirsən. Duru yax. Sən belə eləmirsən. Ürəyin genişdir, ha, biləmirsən. Birinci soğanı... Geniş ürəkdir sən. Birinci soğanı eləyəcək. Deməli, qiymə. Birinci soğanı təmizləyirəm. Kartof. Bu da istiyot. Daha çox şey götürmüşəm. Birinci soğanı eləyəcək. Bir şey deyirsən, yoxsa yox. Roman Şəfiyev biraz... Şehirbazdır. Yəni, şehir sevən insandır. Yaxşı. Bir dənə, şehir sən desən, 22 dəqiqə də sənə verər. Yaxşı, yaxşı, gedin. Eləməsə, 14 dəqiqə, 16 dəqiqə verəcək. Yaxşı, getdik. İki bət yiyəcəm, nəfəsim. Sevsək də ürəkdən bir-birimizi, gizlətdik hər zaman bu sirrimizi. Açıb söyləsəydik biz dərdimizi, nə mən sənsiz olardım, nə də sən mənsiz. Danışdıq dost kimi, güldük dost kimi, olduq kimiz də, soyuq buz kimi. Olsaydıq əvvəldən sevənlər kimi, indi nə sən mənsiz olardım, nə də mən sənsiz. Bu qədər bəsdir, həyəcanlıyam.
özünü dinləm, bu şeyini deyəndə. Belə köhnə eşqlərdən kim yad olsun? Yox, yox, onu deyə bilmərəm. Hə, evə gəyirik. Evə gəlmək var. Neyse, indi bax, 22 dəqiqə vaxt başladı. Buyurun. Harada başladı, bıçaq verin. Bıçaq orada, su çanağı burada. Suyu yumaq, təmizləmək, suyu yumaq, təmizləyin. Tələməsləri yumaq, doğramaq, təmizləmək və qəşən-qəşən pişirmək. Zümrüt xanım, bayaq Gülbəniz xanım gəldi, 2 dəqiqə içində tap-tup-tap-tup-tup-tup hazırdır. Bəlkə deyirəm, siz də elə bir dənə gəlib, bir dənə tadırdı. Hələlik görək neyir, hələlik. Hələlik. Maşallah, mürzağa da mürzağa da ya. Anar yavaş-yavaş işləyirdi. Biz hazırlaşmışıq. Keçmişdi payaziyaya, bambaşqa aləmə. Kəsici bıçaq. Biz komanda olaraq hazırlaşmışıq. Bax, oradadır. Kəsici bıçaq burada. Əla. Soğanı soy. Yaxşı, qabdan içədən harada soyaq? Deyək, orada taxtalar var. Toğrama taxtalar var. Mirzağa, ümumiyyətlə, başqa neynə məşğul olursan? Başqa, yəni, işim... Aktyor rejissoram, yəni rejissor kimi özümün də hazırladığım tədbirlər falan var, belə. Yəni, başqa, belə özüm işləmişəm, seriallarda işləmişəm, yəni prodüser işləmişəm, ikinci rejissor işləmişəm. Bütöv sənə lazımdır, onu da yarsın. Onu da yarsın. Yəni ki, bu çəkiliş aləmi, televiziya aləmi, o səhnə, teatr aləmini sevirsən. Bəli, bəli, təbii ki. 12 ildə artıq... Sənə bunu sevdirən nə oldu? Uşaqlıqdan necə oldu ki, sən bu qərara gəldin ki, mən böyüyəndə kosmonavt yox, aktyor olacaq. Deyim də sizə bu necə oldu. 4-cü sinifdə oxuyurdum. Bizdə o məktəbdə Cəfər Cəbbanın yubiləyə keçirilirdi. Aha. Orada ilk dəfə olaraq mənə balaca şeir falan vermişdilər. Yəni, çıxdımışdım onunla. Bütün səhnəyə ilk dəfə. Orada da milli geyim geyindi, belə qəşən formada çıxdıq, çıxış elədik. Onda belə bir his ayağındı məndə ki, mən elə bir istəyirəm aktyor olum. Azərbaycan filmlərinin hansından hansı misalı gətirə bilərsən? Ki o misal bugünə qədər sənin dilində əzbərdir və onu istifadə edirsən. Bir çox yerlərə gedəndə, haradasa söz düşəndə. Bir dəqiqəlik yarış keçirdirik, ikinizin arasında. Yaxşı, əlini saxla, vaxtı dayandıraq. Vaxtı dayandıraq. Bir dənə Roman Şəfiyev, diqqətdə olaq. Vaxtı saxlayaq, bir dəqiqə vaxt. Bir dəqiqə ərzində kinolardan misal çəkirik. Kinolardan misal çəkirik. Aktyor, aktrisi olaraq sizdən onları göstərirəm. İkiniz bir yerdə. Yaxşı, gəlin belə eləyək. Bəynə xanımı yarışdırmaq düzgün çıxmaz. Hədə. Gəlin, bəynə bəyi yarışdıraq. Bəli. Zümrüt keçsin oraya, yeməyi bişirsin, vaxt öz axarında geçsin. Və Anarı bura dəvət edirəm. Buyur, Anar, buyur. Bəsdir. Hə. Buyur. Mirzağa, sən də gəl qarşıya, bura gəl. Gəlzim, gəl. Aysın. Hə. Bax, məğlub olan, məğlub olan. Ya sarımsağı yiyəcək, ya yumurtanı. İndi seçim eləyin əvvəlcədən. Yumurtanı içərsən. Mən o heç bir eləyə bilmərəm. Sən sarımsağı yiyəcək. Üçünə bir olmalıdır. Mən o sizə hədiyə eləyə bilmərəm. Yarış-yarışdır. Mənə lazımdır öyrək, qardaş. Yarış-yarışdır. Yarış-yarışdır. Hər halda yumurta. Sarımsağı yiyib şəhərdə gəzmək olmaz. İndi bax da. Yarış-yarışdır. Əslində, xeyirdir, ancaq kənd yumurtasını içmək deyil. Bu da kənddir. Kənd deyil o, ya. Yumurta kənddən keçib gəlmişdir. Hə, başlayıram. Başlayıram. Filmin adını da demək lazım. Ehtiyac yoxdur, elə bir baş o misalları çəkirsin. Hazırıq, bir dəqiqə vaxt başladı, buyurun. İndi üstündən belədən belə, belədən belə tanqlar keçirdi. Abbas qolu, meyin nazı ilə çox oynayırsan, kəlmən ayı. Məşədi, mənim bəs bir yapasım nə oldu? Bu nə pul oldu? Ya, gədir. 4, 3, 2, 1. Beynim şey ilişir, çoxdur. Hərdə sıfır olmadı. Yumurtamı. Hərdəş, iç yumurtamı. Buyur, Nuşu canım. Sən hazırlaşıb gəlmə. Ay, yox, deyir. Aktyora qabaqcadan pul verərlər. Bəli, aktyora əvvəlcədən pul verməzlər. Anar, təşəkkürlər. Çox sağ ol, yaxşı qutardın. Yaxsa bax, yumurtamı içəcəkdin. Mən içməliyəm indi onu. Əlbəttə ki. Hələ qüvvətədir, yəni həqiqətən. Qayçı ilə yumurtanı sən görmüşdün? Mən yaxşı qutardım. Bəs, bir belə açsın, bəs. Buyur, qədər. Xoş üzrəm. Siz o sağ olun. Ay, bir sabah. Mirzağa, biz tərəfə gəlmə. Sağ ol. Varım mı içirəm, bələ sizi xoşlayıram. Ayılam şahı burada. Üstündən də bir damcı kərə yağı, heç qılacaq olsun.
Mən bizim sponsorlarımızdan danışmaq istəyirəm. Berghoff 20 ildən artıqdır ki, 65-dən artıq ölkədə məşhurlaşmış dünya markasıdır. Berghoff hər mətbəxə dizayn, innovasiya gətirən markadır. Bu marka ən yaxşı qiymətlərlə, ən yaxşı dizaynlı məhsullar təklif edir. Dəfələrlə beynəlxalq mükafatlara layiq görülmüş brend mindən çox çeşidi ilə bütün arzularınızı gerçəkləşdirir. Qazanlar, tavalar, çaydanlar, bıçaqlar, mətbəx aksesuarları, oda davamlı qablar, elektrik məhsulları, şüşə qablar. Bir sözlə, mətbəxə aid bütün məhsulları yüksək keyfiyyətlə sizə təqdim edən bir brend var, o da Berghoff-dur. Markanın əsas missiyası və üstünlüyü ekoloji uyğunluq, keyfiyyət və yüksək səviyyəli dizayndır. Təşəkkürlər Berghoff-a. Növbəti sponsorumuz Oba Market-dir. Oba Marketlər şəbəkəsi istehsalçıdan birbaşa müştəriyə prinsipi ilə işləyir. Alınan bütün məhsullar öncə laborator analizlərdən keçir. Yalnız keyfiyyətli məhsullar satışa çıxarılır. Marketlər şəbəkəsinin ucuz olmasının səbəbləri çox sadədir. Birincisi, OBA heç bir distribütor xidmətindən istifadə etmir. Reklam, marketing və digər məhsulun qiymətini artıran xərclərdən imtina edir. OBA brend satmağa yox, keyfiyyətli məhsulları alıcılara təqdim etməyi qarşısına məqsəd qoyub. OBA Market markaya yox, məhz keyfiyyətə üstünlük verir. Üç inək ağ pendiri dadlıdır, ləzzətlidir və istənilən yeməkdən sonra mütləq və mütləq az da olsa pendir yemək lazımdır. Çünki pendir mədədə həzmi tezləşdirir və illərdir ki, bu pendirin dadı, ləzzəti dəyişmir. Damaq dadımızda, ağız dadımızda hər zaman üç inək ağ pendirinin ləzzəti qalmaqdadır. Nə qədər pendir olsa da, biz hər zaman üç inək ağ pendirindən istəyirik. Çünki bu tam təbii və xüsusi texnologiya ilə hazırlanmış pendirdir. Təşəkkürlər üç inək ağ pendirindən. Badamlı hər fəsildə əla daddır. Sərinlədən ləzzətdir. Badamlı suyunun tərkibində olan minerallar sizin orqanizmin tələbatını tam təmin edir. Digər suları həkim məsləhəti ilə içmək lazımdırsa, badamlı hər kəs üçün nəzərdə tutularaq hazırlanır. Bir önəmli məqam ondan ibarətdir ki, badamlı suyunun qablaşdırılması prosesinə insan əli dəymir. Ulduz 1947 nömrəsini yığın, evinizdə sifariş edin. 19 və 5 litrli qablaşdırmalar da var. Süfrəniz badamlısız olmasın. Təşəkkürlər bütün dostlarımıza. Keçə, rəqib kımonu dalın yanına. Dasa bir də xoş gördük. Xoş gördük, xoş gəlmişsiniz. Hə. Buyurun. Anar, bayaq özün mətbəxtə idi. Aha. İndi bax, buradan kənardan baxırsan, izləyirsən. Necədir? Buradan. Orada işlər necə gedir? Çox rahatdır da, rahat oturursan, baxırsan, o qədər qüsurlar tutmaq olur. Amma bir yaxın aramızda həyəcanlı idi. Hə, çox həyəcanlı. Gör, bəniz xanım olmasaydı, yeməyini alınmazdı. Alınmayacaqdı. Sağ olsun, Gülbəniz xanım, siz də sağ olun. Ən azından Blink kitabasında yemək pişirməzdirəm. Mən onu tapdım, bilmiyim. Yoxa gəlin. Düz də, Nərbəkidə yemək sevmişsinizmi istəyirdi, amma... Olur, belə şeylər olur. Hazır olun, dostlar, yemək birazdan qarşınıza gələcək. Ay, Zümrü. Bəli. Bəlkə bir dənə bunun dadına baxarsınız. Nə üçün? Nə üçün deyəndə ki, onun dadı var. Duzu var, bunun duzu tökmüşük, kartofu var, bunun qızarması, düyməciyi basar, düyməciyi basar. Gəlsin. Elə bir belə, bilmirsən, elə bir ki, nə bir baxıram, nə qeymə kimi qeymədir, nə qorma kimi qormadır, nə qızartma kimi... 8 dəqiqəsi var da. Qızartma da belə biraz başqa bir şeydir bu. Çox dağlı şeydir. Təzə bir şeydir bu. Siz anti-reklam eləməyin. Yox, anti-reklam eləmirəm. Anti-reklamın özü də bir reklamdır. Çox dadlı bəncə. Bəli, misal üçün, mizlağa qorması. Azərbaycanda ən dadlı qorma. İstədiyiniz kimi gəlib ondan nuş edəyə bilərsiniz. Ye və əziyyət çəkmədən gözlərimi yum. Gör, nə var, nə yox. Əmələ gəldim. Hələ vaxtımıza artıq azalır vaxtım, 3 dəqiqə qalır. İndi bir dənə bir iş var. Bir yanıltmaq istəsəm sizdən deyə bilərsiniz. Mahnı qoyun bəlkəsin. Yaxşı, bir dənə mahnı qoyun. Yaxşı, qoy olsun bir dənə mahnı. Mahnı? Hı-hı. Hə. Hə. Mahnı qoyun da. Ey əziz adam. Aha. Bunu çəkək, yanır. Hə, çəkək. Çəkək. Telefonunuz aradadır. Hə, servis eləmək istəyirsiniz. Hə, servis edin. Hə, mənlə bir dəm şəklini çəkmək istəyirsiniz. Yaxşı olsun. Qaşqar alır, kölgə tutur, yavaş yavaş. Nişani, könlüm səsdə, gözüm yolda, gözləyirəm mən səni. Səbrim gitdi, harda qaldın, qaşqar aldı, gəlmədi.
Nərgiz. Nə qəşəng qızdır. Əfərin. Əla, əla, əla. Təşəkkürlər. Təşəkkürlər və vaxt bitir. 40 saniyə vaxt qalıb, vaxtı dayandırım. Siyahlarda doğru da bir iki dəst. Nazi, nazi. Yox, o zaman içində var da. Nəzi, nəzi. İçində var da. Acı yiyənlər üçün de bunlar. Acı yiyənlər üçün. Bəlkə bizim özümüz acı yemir. Hansına? Bəs göyərti falan. 20 saniyə qal. Bəlkə göyərti. Mən sevmirəm, bilmirəm. Bəlkə kimsə sizi xoşlayır. Bəlkə Reyhan. Vaxt tapmayacaq. Bax, nə var, vaxt bitir ha. Tez, tez, tez. 15 saniyə yoxdur. Bizim vaxtı dayandırırıq. Vaxtı dayandırırıq. Nə? Onun müsfəni görür. Bunu mən apararam müsfə. Onda nəzər. Afərə. Musiqiyas. Yemeğin adı Gərək sən bunu buludda gətirəydin. Bulud. Sən boş qaldın. Buludun deyil axı, balaca qaldı. Elə bir dadına bakar. Əllərinizə sağlıq. Çox qəşəng. Bismillah. Hanım da çox qəşəng yeməklər pişirir. Mirzağa da. Mükül mahsub çox qırtıldır. Çox dadlı yeməkdir. Halal olsun. Ceyran Əskərova. Azərbaycan Milli Kulinariya Mərkəzinin baş direktorunun müavini, Azərbaycan Milli Kulinariya Assosiasiyasının icraçı direktoru, usta aşbaz, magistr səviyyəli texnolog, qida mühəndisidir, özünü qurman sayır. Bu xörəyimizin də çox gözəl ətri var. Amma rəngi bir balaca... Bunda loru dildə desək qaçıb. Yəni nə barədə? Biraz zəfəran, sarı kök, pomidor, hansısa bir rəngli tərəvəzdən, ədviyyədən istifadə eləsəydik, daha cəlb edici olardı. Amma görünüşü qəşəndir. Kartoflar müxtəlif ölçülərdə olsa da yaxşı bişib. Dadı qəşən olar inşallah. Dadı qəşəng. Burada hətta deyəsən göbələk də var. Amma nəsə elə doğranıb ki, elə bir cəmi iki dənə göbələk var. Dəddidim. Ceyran xanım, xoş gördük. Azərbaycan Milli Kulinariya Assosiasiyasının direktoru. Xoş gördük sizi. Xoş gəldiniz. Ceyran xanım bizim müəllimlərin içərisində ən mehribanıdır. Ən mehriban və səmimi. Qalib seçməmişəm, yəni hətta elə də olub. Yaxşı, baxaq görək qalib kimi. Bu dəfə inşallah elə olmaz. 3, 2, 1. Vay, vay, vay. Bəs o çığırtma. Çığırtma gözəl idi, amma badımcanı çiğ idi. Hətta badımcan çiğ idi. Badımcan çiğ idi? Niyə badımcan çiğ idi? Mən açığını deyim, onu gözləyirdim, qalib kimi. Dadı qəşəndir. Soğanı ötürmüşdülər, badımcanı çox çiğ saxlamışdılar. Bu yeməyin dadı gözəl idi. Kartoflar biraz müxtəlif ölçüdə olsa da belə kartoflar yaxşı bişmişdi. Amma bu həqiqətən də belədir ki, doğrudan da soğan ötdü. Badımcanı falan. Sən gələ batırmaq olmurdu. Axırda ikimiz Gülbəniz xanımdan batırdıq onu yedik. Amma o müsbəriyyətdir biz. Can sağlıq. Təşəkkürlər Ceyran xanım. Qiymətləndirməsinə görə. Amma mən başa düşmədim qalib kimdir. Qalib bunlardır. Qırmızı komandadır. Mən sizə Bioslim çaylarını hədiyə etmək istəyirəm. Tam təbii, qatqısız Bioslim çayları sağlıqlı və davamlı arıqlamaq istəyirsinizsə, o zaman Bioslim formulardan istifadə edin. Orqanizmi toksin və şlaqlardan, qaraciyəri piylənmədən təmizləmək üçün isə Bioslim detoks çayından istifadə edin. Bioslim sedaton çayları isə əsəbləri tam sakitləşdirir və daim sizi sakit saxlayır. Bir sözlə, hər səhnədən öncə mütləq bundan içməyinizi məsləhət bilirəm. Təşəkkürlər, amma məğublar hədiyəsiz tam getmirlər. Zümrüt xanım, onlara nə hədiyə edirik? Yəni, açıqlaya bilərəm. Bəli. Turşu. Bəli, turşu hədiyə olunur. Çünki onlar turşuya layiq oldular, deməyəm, ha.
Onlar turşu ilə getməlidirlər. Təşəkkürlər iştirakınıza görə, buyurun. Dəvəti qəbul edib gəldiyinizə görə. Amma nə olursa olsun, Ceyran xanım, o boyda kulinariyanın asası, kulinariya asasiyasının direktoru Ceyran xanım da deyir ki... Anamın yeməyinlə yoxdur. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz. Oradakı maraqlı anları qaçırmışsınız. O zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.